Afrobusun şərətin var, problem deyil. Apa. Buyur. Azərbaycan xanımı da. Azərbaycan xanımı. Problem yoxdur. Müraciət edibdi yerin. Hə. Sözün yerdə qoyulub. Aparırıq. Olmasa bir qazı dərdik yoxdur. Eləyə bilmərsən zəng edəndən ki, ay Talış, adım Talışdır. Mən Talış olmadı, alınmadı. Mən də Ağdamlıyam, adım Coşqundur. Lap gözəl. Coşqun Ağdamlı harasındasın? Özündən. Qəşəng. Ağdamlı qardaşlarımız çoxdur. Mənim də Talış qardaşlarım çoxdur. Getdik.